Xoş gördük değerli xalqım mənim. Bugün rəhmətli aşıq xanların baş sarı tel havasını dinlədikcən gözümün qabağına borçalımın o gözəl dağları gəlib keçdi. Baş keçidimizin hamamlı elinin dəyərli şairi Şair Çoban Musanın dağlar şiirini sizlərlə paylaşıram mənim əzlərim. Şair yazır neçə-neçə dağlar açdım. Sənə gəldim yenə dağlar. Mədəd coşqun kimi coşdum. Gəzdim binə-binə dağlar. Nişan qalıb qalalarım, nə gözəldir talaların. Cavan-cavan balaların gələr dönə-dönə dağlar. Dəli dağdan əsə külək, eşqlənə coşa ürək, Çoban Musa gələ gərək, hər il hər yay sənə dağlar, hər il hər yay sənə dağlar. Eşq olsun dağlarımıza, eşq olsun o dağlarda yaşayan gözəl insanlarımıza. Var olun dostlar, sağ olun.